sonra bir barəmə görürəm, insan barəmə çox vacib bir qələbəydi mərhələ avlamaq mənasında. Bir həftə ərzində çox ciddi şəkildə hazırlaşmışdıq və meydançıda ürəyimizi qoyduq, bütün ruhumuzu qoyduq və qələbə qazandıq. Bu qələbədən biz çox şadıq. Second demanda sulla partita di Europa League, Karabakh contro Monaco. Monaco. Sì. Verrà a Baku secondo voto, mezzo o due mesi. Sì, sarà sicuramente una partita difficile sul campo. Difficile contro una squadra organizzata, quindi sicuramente cercheremo di fare la nostra partita e soprattutto la fa la testa, quindi cerchiamo di entrare in campo determinati e convinti che sappiamo che çox yaxşı təşkilat olmuş komandaya qarşı oynayacaq, amma həmin oyunda öz oyununuzu göstərməyə çalışacaq. Qarabağ çox yaxşı komanda olduğunu bilirik, ona görə tam köklənəcəyik həmin görüşə. Onun təsəvvüründə Azərbaycan futbolu, yəni Qarabağ mı yaradıb, yoxsa ümumiyyətlə bir məlumat var idi Azərbaycan? Qoy bir seyir üsulda, Sukan Çalmazı, Azəyə, Manudan Qarabağ, Qarabağ, a livello di qualità di essere nel campo, ci fate giocare sicuramente una squadra di rispetto che non perdeva anche da qualche partita, sicuramente è stata una grande prestazione. Təsəvvürlər məhz bu oyundan başlayır, çünki bu oyunda mən çox yaxşı təşkilatlanmış milli komanda gördüm. Ayrı-ayrı çox yaxşı futbolçular olan bir kollektiv idi. Həmçinin 4 oyundu ki, məğlub olmadılar, ona görə onlara qarşı çox ciddi hazırlaşmışdıq. Mən də Azərbaycan milisinin oyunu bəyəndim. Təşəkkür edirəm. Fırat, təşəkkür edirəm.